السلام عليكم، عمل رزقيا. ما اسمي دلافروز، 37 yaşdayam. 3 nəfər fərzəndim. Ailəliyəm. Xoceynim var. Katta kızım kolejdə 1-ci kursda oxucu. Buğalteriya boyunca. 2-ci kızım 7-ci sınıfda oxuyurdu. Özüm kəsbim. Ha, oğulcam 4 yaşda. Kəsbim tikuvçi. Özümün şəxsi işləb çıxarış sexim var. 5-də tikuvçim var. Allah'a şükür. İşləb çıxarış qılamam. Mən Şahzoda Muhammedovanı həncə vaxtdan beri kuzatıb geləmən. Arzu qılardım. Bolalikdəgi desəm, bolardı doğrusu. Yaxşı dizaynerlərdən bilim alışı. Ləkin xəvasım keyb yürərdi də Şahzoda Muhammedovanı qorub, kuzatıb. Qiyan işlərini, yaratgan işlərini. Uzun 18 ildən beri tikuvçilik qılamən. Türlü joylarda okudum, kurslarda qatnaşdım. Allah'a şükür. Hammasdan özümge yarışı bilim, özümge yarışı xulosanı aldım. Peki, en katta arzuyum, mən Şahzoda Muhammedovanı kursda okuşudu. Rosa aldingi patoguda okuyman degandim. Doğrusu, öyle bir şəraitimdən, bollarımın olmasdan okulma gendim. Allah nasip etken ki, mənə şu bugünkü mən şu oxuşda, birgə oxuşu, Şahzoda Muhammedovanı bilimlərdən, bilməgənlərimi örgənişi özümgə niyyət qılıb. Allahım ya şükürlər bilsin, üyümdə heç kim bilməydi. Üyələmə, 37 yaşda oxuyab mən deyişki. Şunun üçün, özüm üçün sekin yenə tülə oxuyab vardım. Şuna, xuda xalası, dərs buluşunu ıntıqlik bilə, ıntızarlı bilə kutub durub mən. O, dərsge həmmə nərsələrimi alıb, təyərgərlik qurub, qaçan saat 7-də dərs başlanarkən deyib kutub durub mən. Daha xalasa, həmməmizgə dünya və axirətimizdə yaxşı, bir-birimizgə bugən, bizgə berədiyən bilimlər üçün Şahzoda xanına Allah razı olsun. Ailəsini baxdiyə, farzantlarını, türmüş ortağını baxdiyə, sağ salamat olsun. Bizgə berədiyən bilimlər üçün Allahdan judayam ko'p savoblar, judayam ko'p, judayam eng katta yaxshiliklarga qo'l urdi. Inshaalloh o'zi bilan kursimizni oxirida, bitiruv kechasida ko'rish hammamizga nasib qilsin. Birga xudo xolasa o'sha kunda hammamiz bir-birimiz bilan yuz ko'rishib, xursand bo'laylik inshaalloh. Bilmaganlarimni Shahzoda Muhammedovadan xudo xolasa hammasini o'rganaman. Aytganini qanaqa bo'lsa, xuddi shu aytganidek o'rganaman inshaalloh. Katta rahmat Shahzoda Muhammedova va uning jamoasiga.